Ya Allah. Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn ve huve hayru nasirin ve mu'in. Allahümme veffignâ bittefahhum ve tefhim. Dünenki dersimizde çeşdük mürəb isimlerden gayri münsərifleri. Dedi ki, isimleri, mürəb isimleri gayri münsərif eləyən 9 dənə maniyə var. O 9 dənə maniyə ucmədi, cəmdi, tənisdi, ədildi, mərifədi, əlif-nunu artırılmış əlif-nundu. Tərkibdir, vəzn-i feildir və doqquzuncusu sifətdir. Və dedik ki, bunlar nə cürə bir ismi qeyri-münsərif eləyənlər? Dedik ki, gərək bu iki dənə, bu doqquz dənədən ikisi bir isimdə cəm ola. Bu doqquz dənədən ikisi bir isimdə cəm ola, həmin zaman, həmin o isim, yəni mövrəb isim olar qeyri-münsərif. Qeyr-münsərif, yəni nə deməkdir? Qeyr-münsərif dünən izah verdi ki, tənvin götürməz və cər götürməz. Hallanmaz. Və dedi ki, bəzi hallarda ola bilər ki, bu 9 dənədən biri isimdə olsun, amma ikisinin əvəzində naib olsun. Buna deyirlər müdaəfə. Müdaəfə, yəni dobərabər deyirlər. Ki, o da səbəb olar, İsim qeyri-münsərif olsun. Və gəldik, saydıq, yetişdik ədlə. Ədil nə deməkdir? Ədil o deməkdir ki, ədil necə olur ki, bir ismi qeyri-münsərif edir. Ədil nə ilə cəm olanda isim qeyri-münsərif ola bilər? Ədil bir şeyin əslindən, əsli vəzindən dəyişməsidir. Başqa formaya düşməsidir və sifət halətində işlənməsidir. Ədillə sifət bir yerə cəm olanda nə olacaq? İsim qeyri-münsərif olacaq. Ədilin mənası nə deməkdir? Deyəcək, udul. Udul, yəni bir ismin əvvəl vəz olduğu şeydən başqa bir halətə gəlib düşməsi. Məsələn, ərəb deyir ki, məsələn, bizdə deyirlər 4-4. Yəni, 4-1, 4-1. Ərəb da 4-4 demir ona. Ona deyir mərbə və yaxud da ruba. Belə deyir. Ruba və yaxud da mərbə 4-4 deməkdir. Yəni, bir şeyin 4-4 olması. Başa düşdü. Bunun əsli nə olub? Ərbə. Ərbədən tutulub. Ərbədən tutulub, gəlib mərbə şəkilinə düşüb. Mərbənin mənası 4 deməkdir. 4-dən tutulub. Amma 4 deməkdir. Mərbənin mənası nə deməkdir? 4-4. Aydındır. Udul eləyib. Əsl məna. Və gəlib ondan əlavə mərbə sifət formasında işlənib. Ona görə hansısa isim, əgər məsələn ruba, mərbə, bu qeyri-münsərif olur. Niyə görə? Deyirsən ki, bunun qeyri-münsərif olmasının səbəbi nədir? Deyirsən ki, birincisi udul, Ərbədən udul eləyib gəlib bu formaya düşüb. İkincisi, bu hansı kəlamda işlənsə, sifət olacaq. Sifətlə bir yerdə cəmləşib. Aydındır. Əsma, ədəd sifət olmaz ki, ədədlər sifət olmaz. Amma udul eləyəndən sonra, öz əvvəlki halətindən, başqa bir halətə udul eləyəndən sonra gəlib sifət kimi işlənib. Aydındır. Ədlin mənası budur. Əl-ədlu. Yəni, o 9 dənə maniyədən biri də ədildir. Yəmnəu sərfə sifətil mədulə ən əsliha. Deyir, mən eləyər, yəni saxlayar mədulə sifəti, yəni ədl olunmuş, çevrilmiş sifəti ən əsliha, öz əslindən. Yəni, əsli formasından başqa bir formaya düşən sifəti, Sifətə nə deyərlər? Ədil deyərlər. Aydındır. Mən eləyər sərfdən. Aydındır. Kərubaə və mərbə. Rubaə və mərbə kimi.
ruba ve merba ki bunların evveli ne olub? Erba'a ve erba'a. Erba'a, erba'a. Elə bir ki, bir var deyirsən, erba'a, erba'a. Yəni, dört, dört. Bir də var deyirsən, ruba. Ruba düşün, elə dört, dört deməkdir. Və yaxud da merba. Merba düdünsə, elə mənası dört, dört deməkdir. Daha demirsən, erba'a, erba'a. Usta, bu hər bir şey aid. Yəni, tək rəqəmin misal çıxdır. Yox, bu indi bu misaldır gətirib bunu. İndi bu misaldır, yəni ki, nə demək istəyir? Əsma-i ədəd sifətdür. Və sifət kimi də vaqe olmaz. Düzdür? Hı. Yəni, əsma-i ədəd özü kinayələrdəndir ki, onun təmyiz bəli, onu açıqlayır. Və yaxud da hər hansı bir şeyin təmyizi ola bilər. Düzdür? Hı. Sifət olmaz. Yəni, əsma-i ədəd sifət olmaz. Bunda bir dənə halət baş verir. Öz əslindən bir başqa əslə udul eləyir, başqa bir şeyə udul eləyir, yəni çevrilir, rəqəmlik halətini itirir. Hə? Əsli bu idi ki, sifət olmasın. Rəqəmlik halətini itirir, udul eləyəndən sonra, rəqəmlik halətini itirəndən sonra sifət olur nə üçünsə. Yəni, elə bir ki, bu insanlar gəldilər bir halda ki, onlar 4-4 idi. Bir sifət, yəni onların sifəti 4-4. Yəni, 4-4 yəni gəldi, 4-4 sifətində gəldilər. Yəni, sifət kimi yəni göstərilir. Aydındır. Başa düşmədim. Yenə bax, tam surətdə çatmadı. 4-4 düzdür. O, bilirsən nətərdir. Rəqəm sözü işlənir orada. Rəqəm söhbəti işlənir. Amma bu, o rəqəm rolun oynamır ki, o rəqəmin öz haləti var idi. Məsələn, birdən üçə qədər müzəkkərdən müzəkkər, müənnəsdən müənnəs, nə bilim, üçdən ona qədər, məsələn, deyək ki, təmyizi müfrətdir, məcrurdur, cəmdir, məcrurdur. Məsələn, o rəqəmə aid olan şeylər var, ha. O artıq buna aid olmur. Yəni, rəqəmlik sifətindən çıxır. Rəqəmin haləti artıq bunda yoxdur. Mərbədə, udul eləyəndən sonra. Bu artıq olur sifət, rəqəm yox. Rəqəmin ləfzi işlənir onda. 4-4 və yaxud da 3-3 və yaxud da məsələn deyək ki, hər hansısa bir halət. Amma məsələ burada rəqəmi bildirmək deyil. Elə bir misal var ki, bu sifət rəqəm məsələsi işlənən məsələ. Bəldə indi göstərir də onu, axər məsələsi. Bir də, o misal deyir ki, onu misal kimi gətirib burada vurub. Məsələn, deyir ki, Əl-ədlu yəmnəu sərfə sifətil mədulə ən əsliha. Deyir, ədl o şeydir ki, mən eləyər, saxlayar, yəni qət eləyər, əslindən çöndərilmiş, udul eləmiş sifətin münsərif olmasını, imtina eləyər. Yəni ki, münsərif olmaqdan saxlayar, qeyri-münsərif eləyər. Kə, ruba və mərbə. Ruba və mərbə kimi ki, əslisə ərbəə və ərbəə olub. Artıq ərbəə işlənmir, gəlir işlənir. Bir dənə mərbə. Məsələn, bizdə deyirlər, ha, mən lapları dildə başa salacam səni. Bir var iki ayaqqabı eyni cinsdən. Məsələn, deyək ki, mənim iki də ayağım var da. İki də ayağım varsa, iki də ayaqqabım olmalıdır. Daha demirəm ki, iki ayaqqabı. Ona bir ad qoyulub, bir cüt ayaqqabı. Bir cüt. Amma o cüt rəqəmlərin içində işlənmir. Sayanda rəqəmlərin içində işlənir. Xeyr. Sayanda nə cür sayırsan? 1, 2, 3, 4. Bu da onu demək istəyir. Yəni bu mərbə ilə ruba bu rəqəmlərə aid olmur daha. Bu çıxdı rəqəmlərin sırasından. Düzdür rəqəm bildirir, tedad bildirir. Amma rəqəmlərin sırasından çıxdı. Bunun özünün adilini deyilən bir məfhumu var. Mərbə kimi. Məsələn, 4-4 olan şeylərə sən mərbə deyə bilərsən. Bir var bir şeyi 1, 2, 3, 4, 5, 6, 7 belə sayasan. Bir də var ki, deyirsən ki, bu mərbədir. Hə? Və yaxud da mürəbbə deyirlər. Mürəbbədir. Yəni, 4-ün 4-ü olan damalı məsələn bir şeyə deyirlər. Mürəbbə və yaxud da mərbə. Hə? Bu rəqəm bildirmir. Bu sadəcə onun sifətini, o şeyin sifətini bildirir ki, bu hansı sifətlərdir. Bu sifəti bildirmək rəqəmdən asılıdır, onunla. Yox, rəqəm özü sifət bildirməz. Yox, udul olmuşsa. Udul eləyəndən sonra sifət bildirir. Yəni, bir halda ki, deyək, bu qrafanın sifəti, yəni, dörd damalıdır, məsəl üçün. Mürəbbədir. Məsələn, dualar var, görürsən, dörd damanın içərisində yazılır. Belə dörd dənə xana çəkilir, dörd xana. Məsələn, onlara niyə görə mürəbbə deyirlər? Yəni, o dualar ki, onların sifəti budur ki, dörd damanın içində yazılsın.
Başa düşdün? Yəni artıq burada söhbət rəqəmindən getmir. Söhbət rəqəminin duanın halətini bildirmək, sifətini bildirmək. Başa düşdün? Məsələn 5 damalı var, 4 damalı var, 3 damalı var, məsələn vifqlər var da. Vifqlərin özü vifqlər, yəni həmin o damalar. Vifqlərin özü neçə hissəyə bölünür? Məsələn ona demirlər ərbə ərbə. Yəni sən bir dənə damalı, bir dənə vifqi 4-4 böl. Ərbə ərbə demirlər daha. Deyir ki elə deyir mürəbbə çək bir dənə. Mürəbbə çək bir dənə. İndi bilməyən adam olsa, desə ki oturub fikirləşsə ki mürəbbə nə deməkdir? O bilməyən adam oturub fikirləşəcək mürəbbənin nə olduğunu. Amma bilən adam o dəqiqə biləcək ki mürəbbə deyəndə yəni 4-ün 4-ə olan bir vifq. Başa düşdün? Yəni o vifqi ki onun sifəti 4-ün 4-ədir. Başa düşdün? Yəni artıq bu mürəbbə və yaxud da ruba o ərbə ki var idi əslisi ki ərbə ərbə idi. Yəni o 4. Udun elədi o halətdən gəldi bu vəziyyətə düşdü mürəbbə oldu. Rəqəmlərin içərisində mürəbbə deyilən rəqəmimiz var, ruba deyilən rəqəmimiz var, xeyr. Başa düşdün? Fikrim çatmadı yəqin. Ki yəni elə bir siz düz o misal gələcək də onda. Bəli. Hansı axı yani, başqa bir misal? Ya ümumiyyətlə rəqəm məsələsi işlənməsin. Bəli, rəqəm məsələsidir, başqa bir şey. Məsələn, və kə uxər, uxər kimi. Uxər kimi ki, uxərin misalını gətirir. Fi marartu bi nisvatin uxər. Uxər fuəl vəznindədir. Hə? Fuəl vəznindədir. Bir çox isimlərin cəmi fuəl vəznində bağlanar. Amma burdakı fuəl vəznində olan uxər cəm deyil. Axərin udun elim olunmuş formasıdır. Əl axər. Əfələ təfsildən olan axərin udun elənmiş formasıdır ki, uxər kimi gəlib işlənilib burada. Başa düşdün? Uxər, yəni ki, sifət mənasında gəlib. Yəni, digər qadınlara nisbətən qiyas eləyir. Deyir ki, bax, mərərtu bi nisvətin uxər. Deyir, rastlaşdım o qadınlara ki, o qadınlar başqa cür idi. Yəni, onların surəti başqa cür idi. Uxər, yəni onların başqa cür idi surəti. Hə? Yəni, bir sifətdə ki, onların surəti başqa cür idi. Deyir ki, izil qiyas bi nisvətin axər. Başqa qadınlara nisbətdə, çünki başqa qadınlarla müqayisə eləyəndə bu qadınlar, rastlaşdığım qadınlar başqa surətdir. Uxər burada başqa mənasındadır. Hə? Amma cəm vəznidir. Cəm vəznidir. O cəm vəznini götürməyəcəyik biz. Çünki cəm mənası vermir axı bu. Başqa mənası verir, düzdür? Cəm başqalar demir ki. Xeyr. Başqa deyir də. Deyir, onda bu uxər, uxərin əslisi əl-axərdəndir. Əxərə. Əfələ təfsildəndir. Sonradan udul eləyib, gəlib olub uxər. Əslisindən udul eləyib, gəlib olub uxər və sifətlə cəmləşib bir qadınların sifəti olub. Aydındır. Yəni, o qadınlar ki, başqa qadınlardan fərqlidir onlar. Aydındır. Dəqiq aydındır, yoxsa yola verirsən məni. Deyir ki, və kə uxər, fi mərərtu bi nisvətin uxər. Deyir, mərərtu bi nisvətin uxərdəki uxər kimi ki, izil qiyas bi nisvətin axər. Çünki, deyir, onu başqa qadınlarla müqayisə eləyəndə nədir? Sifət olur. Yəni, o qadınlar üçün. Uxər sifət olur qadınlar üçün. Ləənnə, çünki ismət təfzil mücərrəd ənilləm vəl izafə mufrədun müzəkkərun daimən. Deyir ki, çünki əfələ təfzil əliflamdan mücərrəd olanda və izafədən mücərrəd olanda nə olur? Müfrəd müzəkkər olur həmişə. Burada da həm əliflamdan mücərrəddir uxər. Həm də izafədən şeydir, mücərrəddir. Ona görə də bu nədir? Elə əfələ təfsildir ki, gəlib o vəziyyətə düşüb. Yəni, istinbatı budur. Müsənnifin istinbatı budur. Yəni, birdən sənə bir nəfər gəlib sual versə ki, sən hardan bilirsən bu uxər əfələ təfsil olub? Əfələ təfsildən çönüb gələn bir şeydir, udul eləyib. Hardan? Deyirsən ki, bu müfrədi müzəkkərdir. Uxər müfrədi müzəkkərdir. Cəm ki, deyil. Çünki cəm mənası vermir. Cəm vəznində olsa da cəm mənası vermir. Müfrədi müzəkkərdir. Bəs sən müfrədi müzəkkər olsun, hə, olsun da müfrədi müzəkkər. Nə olacaq? Deyirsən ki, bəs onda uxərin əslisi nə olub?
deyir ki axər. Bə axər nədir? Əl axər əfələ təfsil. Əfələ təfsildir. Yəni başqa qadınlara nisbətdə üstündür. Yəni ki biz demişdik axı əfələ təfsilin rolu nə idi? Özünün mabədini maqəbilindən daha üstün tutması. Hə? Yəni bir öz mosfunu digərlərindən daha çox üstün sifətə layiq olması. Hə? Bu da hələ həm mənadında bildirir əfələ təfsildir. Həm də həm əlif lamdan, həm də izafədən mücərrəd olduğuna görə müfrədi müzəkkərdir. Aydındır? Demək bunun əvvəli əfələ təfsil idi, axiri əl-axir idi. Gəlib udul elib olub uxər. Ən çətini budur ya, uduldu. Qalanlar hamısı asandır. Sadəcə ona görə mən bunu çox izah verirəm ki, qəşəy başa düşəsən. Gəlib olub uxər. Uxər udul elib əl-axərdən və sifət olub bin nisvə üçün. Hə? Sifətlə uduliyyət cəm olub bir yerə, olub qeyri-münsərif. Başa düşdün? Hə, uxər, məsələn, nə tənvin götürməz, nə də cər götürməz. Aydındır. Deyir ki, لأن اسم التفصيل المجرد عن اللام والإضافة مفرد مذكر دائما. Deyir ki, çünki ismi təfsil, o ismi təfsil ki, mücərrəd ola əlif lamdan və izafədən müfrəd müzəkkərdir daimə. Aydındır? Və yuqəddərul ədl. Hə, burada bir dənə qıraqdan qulaq as. Qıraqdan qulaq as, bir dənə izaha ehtiyacımız var. Ədl özü iki cürə olur. Bir var ədli təqdiri varmızdır. Bir də var ədli həqiqi. Bunu hidayədə keçmişdik biz. Burada izah verməyim onu, sadəcə toxunu bu məsələyə. Ədli həqiqi nədir? Ədli təqdiri nədir? Ədli həqiqi budur ki, bir şey ki, nədənsə udul eləyirsə, onun əslisi bizə məlumdur. Məsələn, ruba və mərbə kimi. Bunu biz bilirik ki, bunun bu ədli təhqiqidir. Hə? Ədli təhqiqidir. Məsələn, həqiqi. Biz bilirik ki, mərbənin, rubanın əslisi nədir? Ərbədir. Ərbə, ərbə. Yəni, bunu başqa bir şeyə ehtiyacı yoxdur. Kör, kör, gör, gördü. Uxərin əslisi əl-axərdir. Hə? Bəzi ədillər var ki, bəzi isimlər var ki, udul eləyib əslindən, amma əslinin nə olduğunu biz bilmirik. Yalandan özümüzdən bir dənə uydururuq ki, bunun əsli şayət bu olub ki, bu yəni qeyri-münsərifdir. Məsələn, elə bir oturmuşsan bir dənə məclisdə. Oturmuşsan bir dənə məclisdə, sən savadlı bir şəxsiyyətsən, alimsən, ruhanisən, bir nəfər gəlir o məclisə daxil olur ki, səndən də savadlıdır. Amma sən bilirsən ki, sən əgər ona yer versin, yer versin, o sən yeri tutacaq. Sən artıq hörmətdən düşəcəksən, sən ortada itəcəksən. Sən ona yer verməmək üçün, ona görə başlayırsan bunun barəsində qondarma-qondarma sözlər danışmağa. Ki onu gözdən salasan, elə göz önündə özün qalasan və özüvə, yəni elə bir ki, güvənc ətraf toplaya biləsən. Hə? Amma həqiqətdə, yəni onun barəsində deyilən sözlər yoxdur, ha? Başa düşürsən, sadəcə sən bunu qondarırsan ki, yəni onu gözdən salıb özüvü uzatmaqdan ötəri. Məsələn, bəzi təriqətlərdə belə bir şeylər var. Yəni öz şeylərini, öz paxırlarının üstü açılmasın deyənə, öz paxırlarının üstü açılmasın deyənə bəzi qondarma şeylər yaradırlar ki, məsələn, deyirlər ki, Peyğəmbər məsum olmayıb. Peyğəmbərin ismətini qəbul eləsələr nə olacaq? Peyğəmbərin ismətini qəbul eləsələr, gərək onda deyərlər ki, xəlifələr gərək məsum ola. Xəlifələrin də məsum olması isbat olunsa, onda gərək bunları seçdiyi xəlifələr nə olsun? Rədd olunsun. O nöqtəyi nəzərdən başlayırlar, məsələn, qondarma şeylər danışmaq. Məsələn, nə? Peyğəmbər məsum olmayıb. Peyğəmbər günah eləyə bilər. Hə? Elə bir şey danışırlar ki, öz işlərinə elə bir ki, güvənci artırmaqdan ötəri. Buna deyirlər ədli təqdiri. Yəni, uydurmanla gəlib çıxmış ədil, udul. Məsələn, Ömər və yaxud da Zuhəl kimi. Ömər və Zuhəl ikisi də qeyri-münsərif isimdir. Qeyri-münsərif isimdir. Amma bunların qeyri-münsərif olmasına səbəb nədir?
Deyir ki, uduldu, bir de eləmiyyət. Bir eləmiyyət var, bir de uduldu. Həm eləmdi, həm de udul var. Yaxşı, uduldusa, nədən udul eləyib? Gəlib biri deyib ki, amirdən. Dəlil var əlində amirdən udul eləyib. Ömər sözü, Ömər sözü amirdən udul eləyib. Dəlil var əlində, deyir, yox. Dəlil yoxdur. Prosto uydurub. Zühəl özü, zahildən məsələn, udul eləyib. Amma əlində heç bir dəlil yoxdur ki, zahildən udul eləsin. Zühəl bir ulduzun adıdır. Biz bilmirik ona niyə görə Zühəl adı qoyublar. Səbəb nədir ona Zühəl adının qoyulması? Və bu Zühəl sözü hardan gəlib biz bilmirik. Amma qeyri-münsərifdir. Qeyri-münsərifdir, bunun qeyri-münsərifdirsə, bunun bir dənə əslisi olmalıdır. Çünki biz dedik ki, ədil budur ki, əsli halətindən çevrilə başqa bir sifətə. Hə? Və bu səbəb olar. Yaxşı, Zühəlin əslisi nə olub ki, biz buna deyirik ədildir? Deyir, zahir. Dəllim nədir? Deyir, dəllim yoxdur. Buna deyirlər, ədli təqdir. Yəni, yalancı, uydurma, ədil. Aydındır. Ədli təhqiqi odur ki, onun əslisi ola və əlində dəlil ola ki, bu kəlmə bu şeydən çönüb. Ədli təqdiri odur ki, onun əvvəli bizə məlumdur, özümüzdən uydurub, bir dənə onun üçün əsl yaradırıq. Ki, güya, məsələn, Ömərin əslisi amir olub, Zuhəlin əsli zahir olub, məsəl üçün. Amma heç bir dəlil də yoxdur. Aydındır, buna deyirlər, ədli təqdiri. Qəşək başa düşürsən, yoxsa çətinliyin var. Hidayədə oxumuşuq, ha, bunu. Nəyi başa düşməsən, soruşarsan. Xub, inşallah ki, başa düşürsən. Və yüqəddərul ədlu fima sumiə qeyru munsərifin və ləysə fihi sivəl ələmiyyə. Deyir ki, ədil təqdirdə olar, yəni ədil müqəddər olar, gizlənər, yəni daxilində, o şeydə ki, sumiə qeyru munsərifin eşidilinər qeyru munsərif kimi və ləysə fihi sivəl ələmiyyə və onun ələmiyyətdən başqa heç nəyi yoxdur. Məsələn, deyir ki, Ömər. Ömərin ələmiyyətdən başqa nəyi var? Heç nəyi. Bəs onda qeyri-münsərif niyədir? Zuhəlin ələmiyyətdən başqa nəyi var? Heç nəyi. Bəs onda qeyri-münsərif niyədir? Nəhv alimi gəlir, deyir ki, udul eləyib. Aha, hardan udul eləyib? Hə, buna deyirik biz ədli təqdiri. Bunu özünü, artıq özündən bir dənə ədil düzəldir bunun üçün. Amma əslində yəni yoxdur, ha. Ona görə deyir ki, və yüqəddərul ədil. Bir də təqdirdə ədil tutacaqsan, o şeydə ki, o qeyri-münsərif kimi eşidilir, amma onun ələmiyyətdən başqa heç nəyi yoxdur. Ələmiyyətdən başqa heç nəyi yoxdursa, bir də səbəb oldu da. Bu qeyri-münsərif ola bilməz axı. İndi bir də səbəb birləşdirməliyik ki, buna bu qeyri-münsərif olsun. Nə birləşdirək buna? Ay nəhv alimi. Deyir ki, ədli birləşdir. Deyirəm, nə ədli? Bunun əsli nə olub ki? Deyir, amir. Dəlilin var? Yox. Bən əzür dedin, yəni təqdiridir bu. Ədli təqdiridir. Başa düşdü, yəni özündən qondarma bir şeydir. Belə də əzib qərib də, yəni. Özlərindən qurub düzüb qoşurlar. Yəni o deyir, bizdə məsələ var, ha, deyir ki, aşqın sözü qutaranda başlayır dalay-dalay eləməyə. Yəni bu, həmin dalay-dalay məsələsidir. Yəni bir şey tapmayanda, pücdəyəcək də, deyirdi də orada məf'ulun bihdə, məf'ulun fihdə, nə bilim bir şeydir də ona mənsubdur da, axırı nəsə bir şey çıxacaq ortaya. İndi yaxşı bu Ömərdir, Zuhəldir, bunlar qeyri-münsərif isimlərdir. Qeyri-münsərif isimlərdir. Baxanda bunların əslində qeyri-münsərifdir, niyə görə qeyri-münsərifdir? Bunların ələmiyyətdən başqa heç nə yoxdur, ələmdir bunlar. Yəni bir nəfərin adıdır və yaxud da bir şeyin adıdır, bir ulduzun adıdır. Ələmdir. Yaxşı, ikinci bəs səbəb nədir bunun qeyri-münsərif olmasına? İkinci səbəb, hə, başlayaq dalay-dalay eləməyə. İkinci səbəb dalay-dalay-dalay, bu ədildir. Yaxşı, ədildirsə bunun əslisi nə olub? Ömərin əslisi nə olub? Ya Zühəlin əslisi nə olub? Amir, hardan bildin? Və yaxud da məsələn Zahil, hardan bildin? Dəlilim yoxdur, bəs nəyə əsasən deyirsən? Hə, bir dəyə də düzəldək olsun ədli təqdiri, yəni uydurma ədil. Başa düşdüm, bax, belə bir şey. Dalay-dalay məsələsidir. Və yüqəddərul ədlu fima sumiə qeyru munsərifin və ləysə fihi sivəl ələmiyyə. Deyir ki, təqdirdə bir dənə ədil tutarsan o şey üçün ki, eşidilir qeyri münsərif kimi və ləysə fihi sivəl ələmiyyə və onun ələmiyyətdən başqa heç nəyi yoxdur.
Hə? Təqdirdə bir dənə olsun ədil düzəldəcəyik, biz dalay dalay eləyəcəyik. Kəz Zuhəl və Umər. Zuhəl və Umər kimi. Bir təqdiri zahil, bir təqdirin zahil və amir. Təqdirdə deyəcək ki, bunun Zuhəlin əslisi zahil olub, Ömərin əslisi isə amir olub. Amma heç bir dəlilimiz yoxdur, uydurduq bunu. Başa düşdün, yalan danışdıq burada. Bizi də məcbur eləyirlər yalan danışmağa. Bu ədil qutardı. Yəni onun bir problemi yoxdur. Yox, yox, heç bir problemi yoxdur. Yəni bunu Ərəb əgər özü bunu bu cürünə qərar veribsə, bizim üçün heç bir müşkülü yoxdur. Məsələn, deyəndə ki, bir dənə ələm gəldi qarşıva, o ələm ki, qeyri-münsərifdir. Və baxırsan ki, bunun ələmiyyətdən başqa heç bir şeydən cəm olmayıb. Hə? Amma qeyri-münsərifdir. Ələmiyyətdən başqa heç bir şeylə cəm olmayıbsa, onda sən bir dənə ədil qatacaqsan bunun böyrünə. Ədildə yəni deyəcəksən ki, bu uduldu, udulundan ələmiyyət cəm olub. Yaxşı, bunun əvvəli nə olub, əslisi nə olub? Bax, görün, hansı kəlməyə uyğundur. Hə? Hansı kəlməyə uyğundur? Hansı kəlməyə uyğundursa, bir dənə o kəlməyə uyğundur, bir dənə əsl düzəldi olsun, deyir. Yəni, özümüz də eləyə bilərik. Vəli da, məsələn belə deyək də. Məsələn, deyək ki, Xəttab. Hə? Addır. Deyək ki, məsələn, qeyri-münsərif bir isimdir. Hə? Məsəl üçün deyirəm, amma mən həqiqi misal çəkmirəm. Məsəl üçün deyirəm. Xəttab. Deyək, qeyri-münsərif bir isimdir. Ələmdir. Ələmiyyətdən başqa heç bir şey yoxdur. Hə? Ələmiyyətdən başqa heç bir şey yoxdur. Ya, qeyri-münsərifdir. Yaxşı, buna ne? Deyirik ki, bir dənə udun qatağı bölünə bunun. Ədil qatağı bölünə bunun. Ədil qatanda bu olacaq qeyri-münsərif ədillə ələmiyyət birləşir. Yaxşı, onda əslisi nə olub? Deyək ki, xəttab xətibə sözünə uyğundur. Xitab sözündəndir. Əslisi xitab sözüdür. Bu da ədli təqdir. Yəni, özümdən bir dənə əsl uydurdum bu üçün. Yəni, bu sözə uyğun bir dənə söz uydurdum ki, əslisi yəqin ki, bu xətibə sözündəndir. Yəni, belə zənn elədim, belə güman elədim ki, yəqin ki, bu sözün əslisi xətibədir, amma əlimdə heç bir dəlil yoxdur. Yəni, mənim zənnimdir bu. Başa düşdün. Amir, Ömər sözü də əmərədən ayn, mimra əsli hərfləri. Ya əmərədəndir, ya amirdəndir. Hə? Bu mənim zənnimdir. Bu müsənnifin bir dənə zənnidir. Bu deyə nəhv aliminin bir dənə zənnidir. Amma əlində heç bir dəlil yoxdur. Ki, həqiqətən də Ömər sözünü Ömərə Ömər niyə görə deyiblər? Bunun əslisi Əmərə və yaxud da Amir olduğuna görə Ömər deyiblər, yoxsa Ömər başqa şeyə deyirlər. Yəni, əldə dəlil yoxdur. Başa düşdü. Ona buna deyirlər, ədli təqdiri. Aydın da, ədli təhqiqi odur ki, onun əslisi bilinsin. Mərbə və rubaq kimi. Ki, onların əslisi bilinir ki, ərbəədəndir. Və yaxud da, məsələn, uxər kimi ki, əslisi bilinir ki, axər sözündə, əl-axər sözündəndir. Bunun əslisi, yəni dəlillə bilinir ki, var. Buna deyirlər, ədli təhqiqi. Əvvəlki halətindən başqa bir halətə gəlib, sifətlə cəmləşib, sifət kimi işlənib. Aydındır. Amma ədli təqdiri odur ki, bir ələmiyyətdən başqa heç nəyi yoxdur, ələmdir, amma əslisi nə olub biz bilmirik. Ona görə biz bunu udulla ələmiyyəti bir yerə cəm eləyirik deyənlər, ona görə gərək biz bunun üçün bir dənə əsl düzəldək. Əsli də sözə uyğun bir kəlmə düzəldirik. Deyirik ki, bax, şayət də, bəlkə də Ömərin əslisi amir olub. Zuhəlin əslisi zahil olub, məsələn. Amma heç bir dəlil yoxdur. Bəlkə də heç Zuhəlin zahil olmasına görə Zuhəl deməyiblər. Bəlkə tamam başqa bir şeydir. Ömərə amir olduğuna görə Ömər deməyiblər. Bəlkə də tamam başqa bir şeyə görə Ömər deyiblər. Əldə dəlil yoxdur. Biz şayət və şayət, bəlkə, yəni belə bir şey var, yəni onu deyirik. Aydındır. Bu ədil qutardı bura qədər. Demək, bu 9 dənə şərtlərdən biri də ədil idi. Ədili tamamladı. Dedik, ədil 2 cürədir. Ədil təhqiqi və ədil təqdiri. Və gəldi, yetişdi və tərif. O 9 dənədən biri də tərifdir, yəni mərifə. Nəkirənin müqabilində. Tərif. Şərtu təsirihi fi mən issərfi əl-ələmiyyə. Deyir ki, onun təsir etmə şərti budur ki,
Yəni bir ismin qeyri münsərif olması üçün onun təsirinin şərti, yəni tərifin təsirinin şərti budur ki, şərt budur ki, ələm olsun. Tərif neçə cürədir? Mərifəmiz neçə cürədir? 6 dənə mərifəmiz var. Mərifələr hamısı qeyri münsərif olarlar? Xeyr. Mərifələr hamısı qeyri münsərif olmazlar. Bəs mərifələrin içindən hansı qeyri münsərif olar? Deyir ki, ələmiyyət. Fəqət ələmiyyət. Mərifə 6 dənədir. 6 dənə mərifəmiz var. Zəmir var, ismi işarə var, əliflamlı var, əliflam mərifə var, mosul var, ələm var, bir də nə var? İsmi işarə. Hə? 6 dənə mərifəmiz var. Bu qeyri münsərif olmaq, bu 6 mərifənin 6-sına da aiddirmi? Deyəcək, xeyr. Bəzi mərifələr var ki, bunların içində onlar məbnidir. Məbnini sən nə cür gətirib qeyri münsərif eləyə bilərsən? Məbni zatən məbnidir. Zəmir məbnidir də? Bəli. Dəyişməz ki. Ya ismi işarə. Məbnidir də? Bəli. Yəni sən bunları gətirib nə cür qeyri münsərif eləyə bilərsən? Bəs bu mərifənin hansını deyir? Deyir 9 dənə şeydən biri ki, ismi qeyri münsərif eləyə, onun da biri ət-tərif mərifədir. Hə? Mərifənin hansı mərifə 6 dənədir? Hansıdır bu? Deyir ələmiyyət. Mərifənin yəni bu 6 dənə içərisində fəqət bir dənə ələmiyyət, o mərifə ki, ələmdir, o qeyri münsərif olar. Yəni qalan mərifəyə aiddir. Məsələn, zəmirə, ismi işarəyə, musula, əliflama, yəni bu şeylərə aiddir. O isim ki, o mərifə ki, o ələmdir. Bir yerə cəm olan mərifəli ilə bir yerə cəm olar və o olar nə qeyri münsərif. Aydındır? Ət-tərif şərtu təsirihi fi mən-i sərfi əl-ələmiyyə. Həmin o 9 dənə şeylərdən biri də mərifədir, tərifdir. Onun təsir etmə şərti budur ki, fi mən-i sərf, yəni ismin sərf olunmasına mani olmaqda təsir etdiyi şərt budur ki, əl-ələmiyyət. Ələmiyyət olsun. Yəni, digər mərifələrinin işimiz yoxdur, ism-i işarənin işimiz yox. Zəmirlə işimiz yox, mosulla işimiz yox. Bəli, əliflamdan işimiz yox. Bəs hansı ilə işimiz var? Ələmdən işimiz var. O mərifə ki, o ələmdir, yəni o qeyri münsərif olar. Aydındır? Bu da bu. Və həmin o 9 dənədən biri də vəl əlifu və nunu. Əlif və nun ki, yəmnə o sərfəl ələmi kə imran. Deyir ki, o əlif və nun ki artırlar ismə, onlar hansı ismi qeyri münsərif eləyərlər? O ismi qeyri münsərif eləyərlər ki, o ələmdir. Yəni, əgər əlif və nun o ismə artırılsa ki, o isim ələmdir, bəli, o isim olacaq qeyri münsərif. Məsələn, İmran. Məsələn, Yahya ibni İmran. İmran sözünün axırında əlif və nun var, yoxdur. Özdə İmran da nədə ələmdir. Demək, əgər İmran sözü ələmdirsə və onun axırına əlif-nun artırılıbsa, demək, bu olacaq qeyri münsərif. Burada nə cəm oldu iki dənə? Əlif-nunla ələmiyyət. Əhsən. Əlif-nunla ələmiyyət cəm oldu bir yerə. Oldu qeyri münsərif. Bir səbəb bu. Vəl-vəsfil qeyril qabil litta. Ya da ki, əlif və nun o ismə daxil ola ki, o isim müştəqqidir. Vəsfdən məqsəd, yəni müştəq. Müştəqqidir. Tutulmuş bir isimdir, sifətdir. Amma onun müəndəsi tay tənisinə deyil. Məsələn, səkran. Səkran, bu, axırında əlif və nun var. Vəsf idi bir dənə. Nədən vəsf olub? Sukaradan. Sukara onun müfrədində tay tənis yoxdur. Müəndəsdir, amma tay tənisi yoxdur. Tay tənis götürməz. Sukara. Əlifi məqsura ənəndir. Demək, burada nə oldu? O vəsfi ki, onun müfrədi tay tənisi qəbul eləmir. Əgər əlif və nun həmin o müənnəsli ilə birləşərsə, nə olacaq? O vəsfi ilə birləşərsə, sifətlə birləşərsə, qeyri münsərif olacaq. Məsələn, səkran. Bir budur ki, əlif və nun ələmiyyətlə cəm olsun. Hə? Bir budur ki, əlif və nun vəsfi ilə, sifətlə cəm olsun. Hansı sifətlə? Hər sifətlə qeyri. O sifət ki, onun müfrədi, onun müənnəsi, onun müənnəsi. Tay tənisindən deyil.
Onun müennesi taytənisindən. Səkranın müennesi sukaradı, taytənis götürülür. Aydındır. Əlfi məksurənin müennesliyi var. Deyir ki, vəl əlifu və nunu yəmnəu sərfəl ələm. Əlif və nun mən eləyər ələmin sərf olunmasını. Kə İmran, İmran kimi. Vəl vəsfil qeyril qabil litta. Və o vəsfi ki, qəbul eləməz o tay tənisi. Yəni, müənnəslik tasını qəbul eləməz. Yəni, onun müənnəsi müənnəslik tasını qəbul eləməz. Kə səkran, səkran kimi. Səkranın müənnəsi nədir? Sukara. Hə? Amma fə oryan munsərifun. Amma oryan munsərifdir. Oryan vəsfidir, vəsfidir. Oryan yəni ki, lüt. Vəsfdir. Axırında əlif, əlif nun var, yoxsa yoxdur? Və niyə görə deyir ki, münsərifdir? Ələm deyir axı. Yox, ələmlikdən söhbət gelmir ki, dedik ya ələm ola, ya vəsf ola. Ha? Uryan niyə görə qeyr-münsərifdir, qeyr-münsərif deyil? Çünki onun müənnəsi taytənislə bağlanır. Olur oryanət. Oryanətun. Başa düşdün? Səkranın müənnəsi sukaradır. Məsələn, axırında tay tənis olmaz. Ona görə səkran qeyri münsərifdir. Amma oryan baxmayaraq ki, vəsfidir və axırında əlif və nun var. Vəsfiyyətlə əlif və nun cəm olub bir ismin içində. Amma münsərifdir. Niyə görə münsərifdir? İkisi bir yerdə cəm olduğu halətdə deyəcəksən ki, çünki müənnəsi tay tənisdəndir. Oryanın müənnəsi oryanətdir. Aydındır. Fə oryan munsərifun, uryan munsərifdir. Və rəhman mümtəniun. Və rəhman ümumiyyətlə mümtənidir. Rəhmanın, yəni mümtəniun, yəni ki, qeyr-münsərifdir. Sərf olunmaqdan rəhman sözü ümumiyyətlə qeyr-münsərifdir. Niyə görə rəhman sözü qeyr-münsərifdir? Çünki onun nə, heç müənnəsi yoxdur. Rəhman sözünün heç müənnəsi yoxdur. Ki, deyəsən ki, Rəhman sözünün müənnəsi tay-tənisləndir və yaxud tay-tənissizdir. Rəhman sözünün ümumiyyətlə müənnəsi yoxdur. Aydındır. Fə uryan munsərifun və rəhman mumtəniun. Rəhman isə mumtənidir. Aydındır. Bu demək, əlif və nunun artırılması. Bir dənə kənardan qulaq az, kiçik izah verim. Əlif və nun, əgər ələmiyyətlə cəm olarsa, bu bir. Əlif və nun, əgər ələmiyyətlə cəm olarsa, İmran kimi, ismi eləyəcək qeyri-münsərif. Əgər vəsflə bir yerə cəm olarsa, sifətlə bir yerə cəm olarsa, amma bu şərtlə ki, o sifətin müənnəsi tay-tənislə olmasın, onda olacaq isim qeyri-münsərif. Amma o sifətin müənnəsi tay-tənislə olarsa, əlif və nun baxmayaraq vəsflə bir yerə cəm olub, münsərif olacaq. Qeyri-münsərif olmayacaq. Aydındır. Uryan kimi. Uryanət müənnəsidir. Amma məsələn, o isim ki, əlif və nunla bir yerə cəm olub və vəsfidir, amma heç müənnəsi yoxdur, o da qeyri-münsərifdir. Ustad, bu müənnəsi tay-tənisin olmasın, olsun. Əlif-i məksurən. Məksurən olsun, yamşət edəyəm olsun. Məcəl olur. Şeydə, məmdudəyəm. Məmdudəyəm. Bəldə, hər bir şeydə. Tay-tənis olmasın fəqət. Tay tənis olmasın, müənnəsi olsun, məsələn, deyək ki, əlif-i məmdudə ilə və yaxud da əlif-i məqsurə ilə və yaxud da, məsələn, tamam başqa bir şey ilə. Tay tənis olmasın. Onda olacaq qeyri-münsərif. Əgər tay tənis gəlirsə müənnəsinə, baxmayaraq ki, bu kəlmə əlif və nunla qutarır axırı, kəlmənin axırı əlif və nunla qutarır və vəsfidir bir yerə cəm olublar. Amma müənnəsinə baxanda ki, bunun müənnəsi tay tənisləndir. Demək, o münsərifdir, o isim münsərifdir. Başa düşdün? Xub, münsəriflə də belə qutardı. Və ət-tərkib. Ət-tərkib 8-cidir. Yəni, o maniyələrdən ki, ismin münsərif olmasına mani olar. 8-cisi ət-tərkib. Tərkib, həmin bütün tərkiblər, biz demişdik, axı, bizim tərkibimiz 6 dənə tərkibimiz var. Tərkibi izafi var, tərkibi isnadi var, tərkibi məzci var, tərkibi vəsvi var, tərkibi nəqli var. Nə bilim, neçə cür tərkiblərimiz var, hə? Ha, bütün tərkiblərə aiddir, yox. Deyir, bütün tərkiblər qeyri-münsərif olmazlar. Bəs hansı tərkib
Gayrı münserif olan et-terkibul mezci. O terkib ki mezcidi. Yani iki tane ayrı ayrı kelime birleşip bir yere olup elem. Mesela Hasan kulu. Hasan kulu. Hasan başka bir şeydi. Kul başka bir şeydi. Birleşip bir yere olup elem. Bir adam için ad olup. Aydın değil. Be'le Bekke. Be'le Bekke mesela Irak'ta bir tane şehrin adıdır. Be'le Bekke. Be'le başka bir şeydi. Bekke başka bir şeydi. Birleşip bir yere bundan ile terkibi mezcih. Ha? Birleşip bir yere elem olup bir şey için. Burada ne iki tane ne oldu? Bu dokuz deneden ikisi ne oldu? Biri terkibi mezci, biri de elemiyet. Biri de elemiyet. Yani bu iki şey bir yere cam olduğuna göre terkibi mezci ne olar? Gayr-i münserif olar. Aydın değil. Sekizincisi, ve terkibul mezci, sekizincisi terkibi mezcidi, yemne u serfel elem. Bak görsen, mani olar elemin serf olmasına, münserif olmasına mani olar. Ke be'le bekke. Be'le bekke kimi. Ve veznul fiil. Ha, bu yedinciydi. Et-terkib yedinciydi. Sekizincisi vezni fiildi. Ha? Ve veznul fiil. Yani sekizincisi hemen o dokuz maniden sekizincisi vezni fiildi. Ama vezni fiilin şartları var. Yani vezni fiil, her vezni fiilde olan isimler gayri münserif olanlar. Diyor ki ve şertuhu el ihtisas bil fiil. Vezni fiilin şartı budur ki o məxsus olsun fiilə. Yəni məxsus olsun fiilə yəni nə deməkdir? Elə vəzni fiillərimiz var ki, fiilin elə vəzinləri var ki, o vəzinlər isimdə də var. Ona bənzər isimdə də var. Amma elə vəzinlər var ki, onlar sırf məxsusdur fiilə. Yəni isimdə elə bir vəzin yoxdur. Məsələn yəfəlu vəzni. Yəfəlu vəznində isimimiz var bizim. Xeyr, yəfəlu vəznində isimimiz yoxdur. Və yaxud da məsələn yəşkuru, əşkuru, hə? Şəbbərə, fəələ. Fəələ vəznində bizim isimimiz yoxdur ki, yalnız bu vəzinlər nədir? Məxsusdur feylə. Yəni o vəzinlər ki, o vəzni feyl ki, sırf məxsusdur feylə və isimdə heç buna oxşar bir şey yoxdur. Həmin o vəzni feillərdə gələn isimlər nə olacaqlar? Qeyri-münsərif olacaqlar. Məsələn, deyir ki, vəznul feil şərtuhu bil ixtisas şərtuhu el ixtisas bil feil. Şərti budur ki, məxsus olsun feilə, vəzni feili. Hə? Və təsdiruhu bizayidin min zəvaidihi. Və təsdiruhu, yəni onun əvvəlində. Yəni sədarət sözündəndir. Onun əvvəlinə artırılsın. Feilin əvvəlinə artırılanlardan. Feilin əvvəlinə nə artırılır? Feilin əvvəlinə ətəyin hərfləri, muzari hərfləri. Məsələn, ya əlif artırılır, ya ta artırılır, ya nun artırılır, ya da y artırılır, hə? Yaşkuru, hə? Və yaxud da əzribu, məsələn bu cürə. Deyir ki, o vəzni feil odur ki, məxsus ola feilə fəqət İsmə məxsus olan vəzinlərdən söhbət gedmir. İsmə də məxsusdur, feilə də məxsusdur. Yəni, müştərək olan vəzinlərdən söhbətimiz gedmir. Söhbət o vəzni feildən gedir ki, sırf məxsusdur feilə. Və hətta feilin əvvəlinə artırılanlar da bunun əvvəlinə artırılır. Ətəyinə hərifləri. Amma əslində isimdir. Bu cür isimlər olar qeyri münsərif. Məsələn, yaşkuru. Birinə ad qoyublar yaşkuru. Birinin adı yaşkurudur. Vəzni feil var yoxdur, yaf ulu vəzni. Amma ələmdir. Addır bu. Feildir. Amma vəzni feil var idi. Birinin adı qoyublar da yaşkuru. Birinə deyir şəmmərə. Fəələ, yufəilu təfil. Təfil babının feil mazisidir. Hə? Şəmmərə. Addır da bu. Yəni, bu şəmmərə qeyri münsərif olacaq. Çünki vəzni feil var və ələmiyyətlə cəmlədir. Aydın başa düşdün də demək istədim. Bir də oxuyuram onu əvvəlindən. Deyir ki, xub, və vəznul feil, səkizincisi, məvani sərfil ismin
8-ci vəzni feildir. Şərt huva əl-ixtisas bil feil. Onun şərti budur ki, məxsus olsun feilə. Av təsdiruhu bizayidin min zəvaidihi. Ya da ki, onun əvvəlinə artırılsın. Feilə artırılan hərflərdən biri. Yəni, ətəyin hərflərindən biri. Və yəmnəu sərfəl ələm və mani olar ələmin sərf olunmanı. Yəni, ələmlə bir yerə cəmləşər. Aydındır. Vəzni feil ələmlə bir yerə cəmləşərsə, olacaq həmin o isim qeyri munsərif. Kəş şəmmərə, şəmmərə kimi. Vəl vəsf əl-qeyril qabil litta. Ya da ki, sifətlə cəmləşər bir yerə. Vəzni feil, sifətlə cəmləşər yerə. Vəsf, yəni ki, sifət, müştəq. Sifətlə cəmləşər bir yerə. Hansı sifətlə? O sifətlə ki, qeyri qabilin litta. Onun müəndəsi, tayitənisi qəbul eləmir. Məsələn, kə əhmər. Əhmər kimi. Əhmərin müəndəsi nədir? Humura. Hə? Tayitəniz qəbul eləmir. Əhmər əfələ vəzində. Hə? Əfəl vəzində. Feil vəzni var? Var. Sifətli sifət deyir, qırmızıl. Qırmızılıq da sifət. Bəli, sifət. Hə? Sifətdir. Amma şeylə cəmləşib. Vəzni feillə cəmləşib. Sifətdir, vəzni feillə cəmləşib. Müəndəsinin də tayitənisi yoxdur. Demək nədir? Deyirəm, müsərif. Aydındır. Fəyəməl munsərifun. Amma yəməl munsərifdir. Yəməl. Yəməl munsərifdir. Yəməl niyə görə munsərifdir? A, yəməl vəzni feildir, özdə ələmdir. O dəviyə deyərlər ki, o dəvənin həm gücü çoxdur, yəməl. O dəviyə deyərlər ki, o dəvənin həm gücü çoxdur, həm də digər dəvələrdə daha böyükdür. Ən böyük dəviyə yəməl deyər ərəb. Yəni, ən güclü dəviyə. Həm ən güclüdür, həm də ən böyükdür. Ona yəməl deyərlər. Yəməl, vəzni feil var, var. Vəsfdir, vəsfdir. Sifətlə cəmləşib də. Yəni, o dəvə ki, onun sifəti hamısından yüksəkdir. Bəs onda niyə görə bu deyir ki, yəməl münsərifdir, qeyri münsərif deyil? Axı, vəzni feil var, vəzni feil var və vəsfiyyət var. Deyir ki, çünki yəməli müəndəsi tayitənisindədir. Yəmələt. Yəmələtun. Aydındır. Müəndəsi tayitənisindən gəlir. Deyir ki, fəyəməl munsərifun livucudi yəmələ. Deyir ki, yəməl munsərifdir, ona görə ki, onun müəndəsi yəmələtundur. Axırında tayitənisi var. Aydındır. Və ən nəhayət 9-cusu, yəni sərfi məvani, məvani sərfi isimdən 9-cusu və sifət. Sifətdir. Təmnəu sərf, təmnəu sərfəl məvazin lil feil bişərdi kunihal əsl fihi və ədəmi qəbulihi ta. Deyir ki, 9-cu sifətdir. Mani olar feil vəznində olan isimlərin sərf olunmasına bu şərtlə ki, onların əslisi konihal əsl fihi və ədəmi qəbul hitta. Yəni, əsli, onların əsli olduğuna görə udul məsələsi. Udulda dedüya vəsflə birləşməsi. Eynən həmin şey. Və ədəmi qəbul hitta və bir də ki, taytənisi qəbul etməsin. Aydındır. Fə ərbə. Ərbə kimi ki, mərərtu binisvətin ərbə. Mərərtu binisvətin ərbə munsərifun. Deyir ki, mərərtu binisvətin ərbə munsərifdir. Li vəcihin, iki vəcihə əsasən. Niyə görə? Və cəmi il bab, hə. Deyir ki, iki vəcihdən ərbə munsərifdir. İki vəcihdən ərbə niyə görə munsərif olsun? Birincisi, ərbənin müəndəsi var. Ərbəət. Tayitəniz götürər. İkincisi, ərbə burada sifət deyil. Aydındır, sifət deyil. Ona görə də, yəni, şey olacaq. İki dənə diləvzi deyil, hə? Bən. Və cəmi il bab. Və cəmi ul bab. Yəni, bu 9 dənə şey sayduqa biz. Ki, məvaniyə sərful isimdən 9 şey sayduq. Deyir, bu babların hamısı. Yək suru məəllam vəl izafə vəz zərurə. Deyir ki, kəsirə götürərlər, əgər əvvəllərinə əliflam gələrsə, və yaxud da başqa bir şeyə izafə olarlarsa, muzafun iləyə olarlarsa, və yaxud da zərurət, yəni ki, şeirdə zatda. Şeirdə zatda qeyri-münsərif isimlər münsərif kimi işlənə bilərlər. Qeyri-münsərif isimlər nə zaman münsərif ola bilərlər, münsərif kimi işlənə bilərlər, kəsrə götürərlər? Deyəcək, ya əvvəlinə əlif-lam gəlsin, ya izafə olsun, yəni ona bir şey izafə olsun,
ya da ki şehre, şehrin qaydasını qorumağa görə məcburuq ki, məsələn, əgər orada qafiyədə i varsa, biz də buna i verək, kəsrə verək. Aydındır. Yəni, üç vaxtda bu qeyri-münsəlif isimlər kəsrə götürərlər. Kəsrə götürərlər. Yəksuru. Kəsrə götürərlər. Bu üç halı nədir? Əvvəlində ya əlif lam gələ, ya izafə ola, ya da zərurət. Yəni, şehr zərurəti. Aydındır. Əl-hədiqətü salisə və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.